Ayaz'ın üzünü hiç kim görmemişti diye ben inanmırdım ki Ayaz'ı da dünyasında yaşayan kabullanmırdım. Mesela 40 merasimi günündeki qələbə gününe geldi, Hı sattı. hı. Həmin gün İmam Hüseyin'in 7'siydi. Həm də ki 10 noyabrda Bəli. zəfər çalınmışdı. Ayaz deyəsən gəlib, küçədəkilər belə sevinir. Qaynatanla ayaq yalın küçəyə qaçdıq. Qonşular bizə sarıldı, sevindi. Ayazın qisası, şəhidlərin qisası yerdə qalmadı. Məhz torpağımız bütöv oldu şəhidlərin Bəli. qanı hesabına, onların sayəsində. Amma o günü mən sevinə bilməmişdim. Normal olaraq bəli. Çünki söz yox, bir var evdən itki ola, bir də var eldən itki ola. Ayaz da məhz elin oğluna Bəli. çevrilmişdi artıq. Ayazdan sonra mən elə bilirəm ki, o köçkünlərin o hissin başa düşmürdüm ki, vətən itkisi nə deməkdir. Ayazdan sonra elə bilirəm ki, mən ən böyük vətənimi itirmişəm, torpağımı, evimi itirmişəm.